Hörmətli izləyicilər, xəbərə keçməzdən əvvəl videonu son dərəcə bəyənmənizi xahiş edirik. Yanvarın 30-da Ağdamın işğaldan azad olunmuş Mərzili kəndi yaxınlığında Türkiyə-Rusiya birgə monitoring mərkəzinin açılışı olub. Oxu24.com-un məlumatına görə açılışda Azərbaycan Müdafiə Naziri Zakir Həsənov, Türkiyə Müdafiə Nazirinin müavini Yunus Əmrə Qarasmanoğlu və Rusiya Müdafiə Nazirinin müavini Aleksandr Fomin iştirak ediblər. Zakir Həsənov, Yunus Əmrə Qarasmanoğlu və Aleksandr Fomin əvvəlcə mərkəzin önündəki rəmzi qırmızı lenti kəsiblər. Sonra Azərbaycan, Türkiyə və Rusiyanın dövlət himnləri səsləndirilib. Daha sonra qonaqlar mərkəzdə yaradılmış şəraitlə tanış olublar. Bildirilib ki, mərkəzin əsas məqsədi 2020-ci il noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan arasında bağlanmış üçtərəfli bəyanatın bəndlərinin və əldə olunmuş razılaşmaların yerinə yetirilməsinə nəzarət etməkdir. Ermənistanın baş naziri Nikol Paşinyana qarşı sərt açıqlamalar verən erməni deputat Vahan Badasyan həbs olunub. Yeni Avaz.com xəbər verir ki, bu barədə Nefs An məlumat yayıb. Vahan Badasyanın cəza çəkmə müəssisəsinə köçürüldüyü bildirilib. Qeyd edək ki, Vahan Badasyan dünən Qəbristanlıqda jurnalistlərə verdiyi açıqlamasında Paşinyan tutdu vəzifədən azad olunmalı ya da fiziki cəhətdən məhv edilməlidir deyə bildirmişdi. 28.01.2021-ci il tarixdə Kəlbəcər rayonu ərazisində Ömər Aşırımı adlanan yerdən keçən yolda hərəkətdə olan Ural markalı nəqliyyat vasitəsinin qəzaya uğraması nəticəsində müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları Mustafayev Ramiz Baxmanoğlu və Qaragözov Alxan Əkbəroğlu ölüblər. Respublika Hərbi Prokurorunun böyük köməkçisi, Hərbi Prokurorluğun mətbuat xidmətinin rəhbəri, ədliyyə müşaviri Firad Əliyev bildirib ki, daxil olan sözügedən məlumat əsasında Gəncə Hərbi Prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilmiş, izahatlar alınmış və digər hərəkətlər icra edilib. Fakt üzrə Gəncə Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 351.3-cü maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilib, müvafiq ekspertizalar təyin edilib və digər zəruri istintaq hərəkətləri həyata keçirilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin ediləcək, deyə o qeyd edib. Axtarışlar nəticəsində Qarabağda daha 15 erməni cəsədi tapılıb. Yeniyavaz.com Sputnik Armeniyaya istinadən xəbər verir ki, bir hərbiçinin cəsədi Xocavənd, 13-ü isə Cəbrayıl istiqamətində aşkarlanıb. Məlumata görə, cəsədlər tanınmaz halda olduqları üçün şəxsiyyətlərini müəyyənləşdirmək üçün məhkəmə tibbi ekspertizasına göndərilib. Bildirilir ki, axtarışlarda Ermənistan tərəfdən mülki şəxslər və könüllülər də iştirak edir. Qeyd edək ki, indiyədək döyüş bölgəsindən 1344 erməni cəsədi tapılıb. Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyinə Beylaqan, Qubadlı, Zəngilan, Tərtər, Tovuz və Xocavənd rayonları ərazilərində mərmilərin aşkar olunması barədə Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən 7, Dövlət Sərhəd Xidmətindən 1 müraciət daxil olub. Agentlikdən reporta verilən məlumata görə daxil olan 8 çağırış əsasında agentliyin xüsusi mobil çevik əməliyyat qrupları tərəfindən Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birlikdə 8 operativ və təxirə salınmaz əməliyyat çıxışı həyata keçirilib. Aparılan əməliyyat axtarış tədbirləri zamanı 124 ədəd partlamamış hərbi sursat, 7 ədəd piyada əleyhinə mina, 3 ədəd təlim məqsədli tank əleyhinə mina, 197 ədəd müxtəlif çaplı patronlar, 23 ədəd top mərmisinin gilizləri və 2 ədəd partlamış mərmi qalıqları aşkar olunub. Aparılan əməliyyat axtarış tədbirləri zamanı 13.543.669 kvadrat metr ərazi yoxlanılıb, 117 kilometrdən çox yol mina və partlamamış hərbi sursatlardan təmizlənib, 282 tikili yoxlanılıb. Agentliyin mina təhlükəsinə dair marifləndirmə üzrə mütəxəssislər tərəfindən 97.398 nəfər mülki şəxs arasında mina təhlükəsizliyinə dair marifləndirmə təbliğatı aparılıb. Rusiya sülh məramlı kontingent komandanlığının səyləri nəticəsində ümumilikdə 55-dən çox Ermənistan və 15 Azərbaycan vətəndaşı evlərinə qaytarılıb. Yeni Avaz.com xəbər verir ki, bunu Dağlıq Qarabağdakı Rusiya sülh məramlı kontingenti mərkəzinin rəis müavini polkovnik Dmitri Peripelkin deyib.
Onun sözlərinə görə 28 yanvar tarixində Azərbaycanla Ermənistan arasında növbəti əsir mübadiləsi baş tutub. Bir hərbiçi Bakıya qaytarıldı, 5 Ermənistan vətəndaşı İrəvana təslim edilib. Qeyd edək ki, bugünə qədər Rus sülh məramlı kontingentinə müşahidə ilə ümumilikdə 51.635 erməni Dağlıq Qarabağa qaytarılıb. 2020-ci ildən tətbiq edilən mexanizmə uyğun olaraq, Azərbaycanda pandemiyadan zərər çəkmiş sahələrdə fəaliyyət göstərən sahibkarların dövlət zəmanəti olmayan mövcud 1 milyard manat kredit portfeli üzrə 10 mart 2020-ci il tarixinədək manatda aldıqları kreditlərin illik faiz dərəcəsinin 10% bəndi mart ayından başlayaraq 12 ay ərzində dövlət tərəfindən maliyyələşdirilir. Yeni Yavaz.com xəbər verir ki, bu barədə İqtisadiyyat Nazirliyinin açıqlamasında bildirilir. Məlumatda həmçinin deyilir ki, bu mexanizm kreditlərin müddətindən və faiz dərəcəsindən asılı olmayaraq tətbiq edilir. Artıq bu mexanizm çərçivəsində kredit qalığı 483 milyon manat, 1992 müraciət üzrə 33 milyon manat faiz subsidiyasının verilməsi barədə qərarlar qəbul edilib. Və bunlardan 1365 üzrə 20 milyon manat subsidiya ödənişi həyata keçirilib. Mexanizmin icrası üzrə işlər davam etdirilir. Azərbaycanda kino agentliyi yaradılacaq. Yeni Yavaz.com xəbər verir ki, bunu real açıqlamasında Mədəniyyət Naziri Anar Kərimov bildirib. O bildirib ki, kino agentliyinin yaradılmasında əsas məqsəd kino sənayesində müasir tələblərə cavab verən şərait yaratmaqdır. Publik hüquq şəxsi olaraq bu agentlik yaradılacaq, adı da ARKE olacaq. Saxlanılan ermənilər İrəvanın mərkəzindəki dövlət binasını ələ keçirməkdə günahlandırılır. Yeni Yavaz.com Sputnik Armeniya istinadən xəbər verir ki, bu barədə Ermənistanın İstintaq Komitəsinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, yüzlərlə insan İrəvanın mərkəzinə toplaşaraq Ermənistanın baş naziri Nikol Paşinyanın istefasını tələb edib. Daha sonra etirazçılar hökumət binasına girməyə çalışsalar da buna nail ola bilməyiblər. Ermənistan polisi binanın bütün girişlərini bağlayıb. Hökumətin binasını ələ keçirməyə cəhd edənlərdən 5-i saxlanılıb. Yanvarın 15-də Şuşa istiqamətində avtomobil qəzasında ağır xəsarət alan Azərbaycan ordusunun hərbiçisi Xudat rayon sakini 1998-ci il təvəllüdlü Məmmədov Kamil Şamil oğlu bugün hospitalda həyatını itirib. Yeni Yavaz.com xəbər verir ki, Müdafiə Nazirliyindən faktı AP-ya təsdiq ediblər. Qeyd edək ki, yanvar ayının 12-sində baş verən qəza zamanı daha bir hərbiçi